Salam hörmətli tamaşaçılar. Üzbə-üz verilişinə baxırsınız. Dostunun, qonşusunun, qardaşlığının dəyərlərini heçə sayan və öz ərazisində yaşayan xalqlarının milli mənəvi dəyərlərini, hüquq və vətəndaşlıq azadlıqlarını tapdalayan İrandakı Mola rejimindən danışacağıq. Qonağımız Azərbaycanlı fəal, siyasi mühacir Əhməd Obald. Əhməd bəy, xoş gəlmisiniz. Hoş gördük. Azərbaycanına, vətəninizə xoş gəlmisiz belədi. Öz vətəninizdir, xoş gördük sizi. Həm də özü studiyamızda. Bəli, öz yerinizdəsiniz, öz evinizdəsiniz. Bu son hadisələri bilirsiniz, hamımız görürük, gedişatdan xəbərdarıq. Azərbaycanlılara qarşı edilən o təcavüz, ölümlər, aidamlar bu illərlə mə var idi zaten, amma insanlarımız bu gün dözmədilər artıq və bu haqsızlığa bir səsini çıxartdılar və deyərəm ki, artıq kütləviləşib. İndi bu İranın bu tron qorxusu ilə irəli gəlirmi? Nə baş verir? Siz necə dəyərləndirirsiniz bu hadisələri? Uzun illər İran'da yaşayan və çox gənc yaşlarında İranın Moğol rejiminə əleyhinə siyasi baxışlarına görə öz vətənnini, torpağını tərk etmiş bir siyasi mühacir kimi. Buyurun. Ha, bu hər tərəfdə mən başqa bir yerdə dedim ki, Səlimanlar hər sözü Bismillah ilə başlayan kimi, biz İran rejiminə baxanda da onun mahiyyətini birinci deməliyik. İran rejiminin mahiyyəti farsçılıq üstündə qurulubdur. Farsçılıq ideologiyasında düşmanı birincisi Türklərdir. Azərbaycanlılar da Türk olduğuna görə biz onların birinci düşməni sayılırıq. Bizə dost da desələr, yenə də düşmənik, fərq etmir. Deməyinə qulaq asmayın. Onun üçün də bizim əleyhimizə aparılan siyasət uzunmüddətli düşmənçiliyin davamıdır və davam edəcək. Heç bir zaman bu durmayacaq. İstər Azərbaycan ona min dəfə dostluq əlini uzatsın, istərsə də Heç el uzatmasın. Onun mövqeyində heç fərq etmir. Və hər zaman da uzadıb, hər zaman qardaşlıq eləyib, daxili işinə də qarışmayıb. Aməksini görmüşük təəssüflər olsun. Elə də olmalı idi, çünki bu ideologiyadır. Siz təsəvvür eləyin ki, e, kommunizm ideologiyasının düşmanı imperializm və ya azad bazar idi. Elə deyilmi? Bəli. Bax bunlarda belədir. Amma üzr istəyirəm, şah dövründə də zaten e, bir məhəbbət olmayıb Azərbaycan azərbaycanlılara qarşı necək elə indiki fars mulla rejimində də eyni bir rejimidir. Düzmü hesab eləyirəm? Çox doğrudur. Əslində Qacır dövləti yığıldıqdan sonra, yıxdıqlarından sonra qədim ölkələri sınav, orada türkə qarşı bir sistem yaratdılar. gətirdilər əslində Riza Pəhləvi. Bütün bu ayrı-seçkiliklər, bizim millətimizi təhqir etmələri, bizim millətimizə sistemli olaraq ə, demək asimila Də görə ərist məs siyasəti oradan başlandı. Riza Pəhləviddən bu mollalar isə həmin sisteminin davamını aparırlar. Sadəcə adı dəyişilibdi. O zaman şah dövrü idi, bu zaman güya molla İslam dövrü idi. Aslında İrandakı bugünkü İslam deyilən rejim Fars İslam Şiəçiliyi idi. Amma bir məqam var. Bu Fars molla rejiminin bu fəaliyyətinə, bu əməlinə Ağap orda mənim xalqlar yaşaydı ki, Azərbaycanlılar deyil, İran da çox xalqlar yaşayır, farslardan bərabər, yəni. Bütün o xalqların əslində hüquq və azadlıqları pozulur. Elə farsların da orda pozulmuş hüquqları var əslində. Bəli. Bir seri azadlıqlar vardı ki, hamıya aidd idi. Fərdi azadlıqlar, siyasi azadlıqlar. Bu burada hamının hüququ pozulur, doğrudur. Bir seri azadlıq, bir seri hüquqlar vardı. Bəli. Bu milləh hüquqlardı. Deyil, tariximiz, ənənəmiz, milli kimliyimiz Burda farslarınki pozulmur. Ə əksinə farslaşdırmaq üçün bizlərin hüquqlarımızı pozurlar. Bütün millətlərin, qeyr-farsların hansı xüsusiyyətləri Azərbaycanlılarımıza? Azərbaycanlılar 1 nömrəli düşməndir. Həm ideologiya baxımından, həm də sayımız, bizim sayımız çox olduğuna görə ən böyük qorxu bizdəndir. Ən çoxdan rahat edən amil ondan ibarətdir. Hal-hazırda bax bu gün bu narazılıq Azərbaycan xalqı, Azərbaycanlılarımız ayaq üstədədir qanları tökülür, edam olunur, gizlin oğurluqlar olur, insanlar evindən aparılır və biz bir çox məsələlərdən hətta xəbərsiz qalırıq. Yaxın zamanda bu da çıxacaq. İnternet bağlıdır, maksimum qapalı eliblər bütün məlumatları. Amma bu strategiyanı necə görürsüz? Axı bu bir hədəf olmalıdır artıq. Bu ya bu qədər irəli gedən xalq, döyüşkən, tələb eləyir, haqqını tələb eləyir, dilini tələb eləyir, rahatlığını istəyir. Amma bu sönməməlidir baxı davam etməlidir, bunun bir sonu olmalıdır. Əlbəttir. Bu strategiyanı necə görürsüz? Yəni bu etirazlar nə qədər hər, hər, belə təbiətin bir qanunu var. Zülm olan yerdə etiraz da olacaq. Bu bu təbiəti bir qanundur, qaydadır əslində. Bu İranda da bu zülm davam edəcək. Etirazlar da davam etməlidir. Məsələ budur ki, etirazlar davam etdikcə alternativə fikirləşilibmi yox, yoxsa yox. Yəni bu zalım getməlidir onun yerinə şah dövründəki kimi şah zalim idi. Getdi. Yerinə nə gəldi? Alternativ ondan daha pis oldu. Onun üçün biz artıq o təcrübəni bir daha təkrar etməməliyik. Yəni indi burada millətimiz getdikcə öz milli dövlətçiliyinə fikirləşməlidir. Günəz Azərbaycan Respublikası yaranmalıdır. Çünki biz min il o dövləti qoruyub saxlasaq da öz torpağımızda Qam verib saxladığımız ölkədə qəribə-qədər haqqımız olmadı. Hakimiyyət bizim əlimizdən getdikdən sonra. Bəli. İndi biz orada təhqir olunmuş bir millətik. Həm də çoğunluq ox yani, əksəriyyət deyil, yəni 50-50-dən artıq deyilik. Amma heç kəs 50-dən artıq deyil orada. Farslar da o azınlıqdır, biz də azınlıqıq. Bəli. O bir millətlər də azınlıqdır. Amma burada bir azınlıq başqalarına zülm eləyir sistem onların əlindədir. Onun içində biz artıq öz tarixi torpaqlarımız var, bəllidir. Sərhədlər bəllidir. Tarixi torpaqlarımızın bir hissəsində Şimal Azərbaycan Respublikası yaranıb. Bəli. Siz şükürlər olsun, bizim üçün böyük fərəhdir, böyük bizim üçün ümid yeridir. Amma eyni zamanda millətimizin əksəriyyəti, çoğunluğu, torpağımızın da çoğunluğu olduğu yerdə öz dövlətini qurmalıdır. Cənub Azərbaycan Respublikası yaranmalıdır, yoxsa bizə heç bir hüquq verilməyəcək. Təcrübə bunu göstərir. 100 ilin təcrübəsi, 4 dəfə inqilabın təcrübəsi bunu göstərir. Və məncə bu yekun olmalıdır. Uğurlu bir yekun olmalıdır və bitməlidir bu məsələ. Bəlkə də son şansımızdır. Çünki bilirsiniz həm dünya baxımından indi ən uyğun zamandır. İran dövləti mənfur bir dövlətə çevrilibdi dünyanın nəzərində və ümumiyyətlə regionda gedən hadisələr bizim xeyrimizədir. Azərbaycan Respublikası güclü dövlətə çevrilib daha da güclənir. Bəli. Türkiyəni, İsrailı, mən təqəqən bu bölgənin hamısını hesablayanda ən böyük şansımız indidə. Və bəlkə də bunu qazanmasa bir daha 20-30 il gözləyə bilmərik. Bu bizim son şansımız ola bilər. Bütün bu e, gedişatda siz son dövrdə gördüz İranın Ermənistan'a artıq açıq şəkildə qucaq açmağını. Zaman-zaman biz bunu bilirdik, yəni hiss olunurdu. Ermənlərə verdiyi dəstək zaten Azərbaycanın torpaqları işğal altında olanda İranla olan o sərhət istiqamətində İranı qəti bir narahat eləmirdi, amma biz işğaldan azad eləyəndən sonra bunlar təlimə başladılar. Əslində narahat olmamalı olduqları halda belə narahat olmağa başladılar. Bu molla rejimi, bu qədər müsəlman adı altında, din adı altında Qurani Kərimə sığınaraq filan vəsən Məsciddə donu saxlayan, Əli Türk qanına batan, Azərbaycanlı balasını, türk övladının körpəsini divara mismarlıq dərisini soyan bir millətin rəhbərinə bismillah deyib qucaq açıb onu qucaqlayıb öpürsən və ona dəstək olursan, orada səfirlik açırsan. Bunların dini yanaşmasını artıq bütün xalqlar görə bilirmi orada? Necə düşünürsüz? Çünki sizin də axı sıx əlaqələriniz var İranla bağlı. -hə. Davam edin. Məlumatlar necədir? Əhalinin bir gözü açılıb mı o baxımdan? Görə bilirlər artıq bizdə qədim qədim demək təxminən 100 ildən artıq əvvəl bir yazar olubdur. Əhməd Cəsrədi. Türkü də çox bəyənmir, özü də Təbrizdən olsa da. Amma dini de, demək sistemə qarşı olub hər zaman. Onun məşhur bir sözü var. Deyir ki, bizim millətimizə bir molla hakimiyyəti borcu var. Onlar gəlib gedəndən sonra bunların din dediği sistemin nə olduğunu millət biləcək. Yəni bunu yaşamalı idi, yaşamalı idi. Və indi o o o dövrü keçdik biz. Bizim millətimiz bu mollaları, mollalar rejiminin ümumiyyətlə Fars mollaları rejiminin özelliklərinin nə olduğunu yaxşı öyrənibdir. Heç oradan nigaran olmayaq. Ancaq o biri millətlər də bizim kimi biliblər. Bu Erməni məsələsinə gəlincə. Erməniyə onların olan sevgisi Türk düşmancılığından gəlir. Erməni bizə qarşı hiss edirlər. Sevmək kimi göstərirlər. Azərbaycan dövləti yarandığı gündən onlar İran dövləti bu bu dövlətə düşmancılığından əl çəkməyibdir. Hər zaman ki onlar bizə dostluq əli kimi göstərdiyi zaman o zamanlar diqqət eləsəz ən çox ziyanı o zaman vurublar. Bəli. Şuşanın birinci dəfə alınması məsələn. İran güya orada sülh yaratmaq istəyirdi. Amma sonra onların xarici işlər nazirinin məveni o zaman bu danışıqlara məsuliyyət daşıyan Mahmud Vaizi üstə daha sonra yazır. Deyir ki biz o danışıqlardan istifadə elədik ermənlərə yaxınlaşmaq üçün. Bəli, hətta orada müəyyən məsələlər artıq açıldı. Onların o İran nümayəndələrinin Xocalıya, Şuşaya, Laçına istiqamət hücumundan öncə görüşməkləri ki, bəs birdən bizim əraziyə keçərsiz, keçməyin bu istiqamətdə xəbərdar olublar bütün prosesdə. Məlumat yığıb verik. Qal dövründən. Bəli, işğal necə olacaq, hansı tarixdə Erməni hücum eləyəcək, hansı terror əməliyyatı olacaq filan, bundan məlumatlı olublar. Əlbəttə. Azərbaycan sətəd verməyibl Azərbaycan. Azərbaycan nümayəndə heyəti Tehran'da, Şuşada, Şuşa da, Şuşa ə alınmadan əvvəl 1-ci savaşda. Bəli, bəli. sülh imzasına gedəndə plan bu imiş ki, azərbaycanlıların başın orda qatın. Burada Azərbaycan könüllülər. O zaman ordu yox idi, könüllülər idi. Könüllülər də hissələsən artıq sülh olur. Amma Şuşanı alın. Bəli. Plan buydu. Bu İran rejiminin özünün bir oyunu idi. O zaman bu Qubadlı istiqamətində işğal olunduğunda bizim əhali hansı ki çay üzərindən, araçayından keçirdilər, orada da onlara çətinlik yaratmışlar. Bəni, orada bə. bizim əskərlərimizə də, bizim cəmaatada da suyun içində soyuxun içində saxlamaq falan belə hallar olmuşdu İran şəhərçiləri eləmişlər. Afqanistandən İran'da 4 milyona yaxın qaçqın olub. Hələ də onların neçə milyonu İran'da yaşayır. Azərbaycandan 50 min nəfəri qoymadılar İran'da bir gün qala hamsını dərhal keşidirləmiş tərəfinə. Güya bizə çadır da verdilər ki, güya o zaman deyirəm mən ilə baxırdım o zaman. Kömək elirik kimi. Bəli. Əslında onlar istəyirdilər ki, şimalı Azərbaycanın güneydə qalan olmasın. Düşmancılığın bir qisməti bundan ibarət idi. Bəli. Məni silahı təp başlarına dayayıb bağlamamışdılar. Çox yaxşı xatırlayıram. Bunu həmen o qaçqınlıq dövrünə yaşayan insanlar deyiblər. Yəni mən Bəli. onlardan eşitmişəm jurnalistika fəaliyyətimdə. Bunların bu İranın bir təlimi planı da oldu bildiz də yəni bu köhnə hə. silahlar sizin yəni siz Amerikada yaşayırsınız, Chicagodasınız, sizin beynəlxalq əlaqələrləriniz, münasibətlər İranın bu ordu gücü əzələ göstərməyinə necə baxırsınız? Yəni İran həmin döyəmə çatıp bu İran indi hal-hazırda. İranda fars rejimi var, fars rejiminin fars mentalitəsi var. Fars mentalitəsində də belə bir qayda var. Ata sözleri var hem de buna. Zayıf koş deyirlər. Zayıf öldürmek. İran mentalı, Fars mentalısı belədir. Zayıfın üstüne gideceksin. Kaçtı peşinden gideceksen Öldürene kadar. Öldüreceksin. Durdu, sen de dur. Üstü ve geldi geri gayet. Onlar fikir için ki, bu manevrinin o demir demir paslanmış 1960-50-ci illerin tankları ile Azerbaycan'ın hədəqodu gətirib gəlib qorxuzacaqlar və ya hər nə özlərinin əzilələrini göstərmək istəyirlər. Özləri üçün pis oldu. Bizim üçün yaxşı oldu. Mən arzulardım ki, onlar hər ayman ev versin. Həm özlərinin düşmancılığını açıq-aydın göstərirlər. Bizim içimizdə yatanların birizsəsi onu görüb oyanır. Həm də dünya görsün ki, Azərbaycan Respublikasına müxalif İran rejimi var. Onların bizə dostluğu bizə ziyandır. Həm beynalaxalq areinə də ziyandır, həm də bizim içimizdən bəzilərini aldadıb. Kimiz dostluq eləyir, əslində dostluq eləmirlər. Dostluq elə göstərəndə də düşmancılıq edirlər. Elə, bu ilə ilə desək, bu düşmancılığın açıq qoysun ortaya meydanə. Ə, Amerikada mən bildiyim qədərinin bir təşkilatınız da var, bir təşkilatda da bu məsələlərla mübarizə, illərdir mübarizə aparırsınız. Və o təşkilatla bağlı da fəaliyyətin istiqamətə istərdim məlumat verərsiz, qo insanlar tanısın sizi, daha yaxşı tanısınlar fəaliyyətinizin nəticələrini də qoy bilsinlər, çünki bizim yayımımız internet üzərindən daha geniş auditoriyaya təqdim olunur, həssə bilsinlər yəni. Mən illər boyu milli fəal kimi, mədəni fəaliyyətlə məşğul olmuşam. 2000, yəni son beynəlxalq fəaliyyətim 2004-ə qədər olubdu. Beynəlxalq arenada BMT-nin insan hüquqları komissiyasında könüllü olaraq işləmişəm, Güneydə Azərbaycanın əzilmiş hüquqlarını report verməklə. Bir də Amnesty International, yəni bu qruzuslararası təşkilat amma 2004-dən sonra televizor açıb və milli fəaliyyətimizi televizionun vasitəsi ilə millətə qoymuşam. Qunas TV-nin qurucusu kimi yəni. Bəli. Qunas TV-nin qurucusu kimi millətimizin oyanması ilə məşğul olmuşam. Amma 2010-cu ildən həm də siyasi təşkilat qurmuşuq. Cənub Azərbaycan Milli Azadlıq Cəbhəsi onun fəaliyyətini əvvəl açıq-aydın davam edirdi. Hətta Bakıda bir konfransımız doldu. Sonra İran Azərbaycanına nota filan göndərdikdən sonra biz zənn etdik, biz belə fikirləşdik ki, Azərbaycan dövlətini biz özümüz yük altına qoymayaq. Onun üçün o siyasi fəaliyyətimizi üzə çəkmirdik. İndi açıq rahatıq. Çox rahat onu deyə bilərik, danışa bilərik ki, mən günə Azərbaycan Milli Azadlıq Cəbhəsinin beynəlxalq əlaqələri üzrə məsuliyəm. Yəni o xarici dillə əlaqələrin rəhbəriyəm və onun onunla da davam edirik. Mən sizə təşəkkür edirəm. Minnətdarlığımı bildirirəm sizə Əhməd bəy, ətraflı fikirlərinizi bölüşdüyünüz üçün və sizin kimi insanlarımıza ehtiyac var. Çünki siz həm də bizim Cənəddə olan vətəndaşlarımızın beynəlxalq arenada bir səsisiz. Nitikləri söyləyə bilmədiklərini çatdıran insanlarımızsınız. Görmüsüz. O insanların kimlər ki bu gün dediniz kimi o İran rejimində nə isə görürdü, tam bilə bilmirdi, amma artıq onu da gördülər. Din pərdəsi də cırıldı, parça parça oldu, tikək tikək oldu. Amma inşallah ki biz cənab prezidentdə vurğuladığı kimi orada yaşayan soydaşlarımızın haqqlarının müdafiəsinə səssiz qalmırıq və qalmayacağıq da. Və onlar istədiklərinə nail olacaqlar inşallah. Ki və biz də öz dilimizə, öz haqqımıza yiyənlənəcəyik. Yəni bu da olacaq orada. Arzumuzdur. Təşəkkür edirəm dəvətiniz üçün. Birinci dəfə də Baku TV-nin studiyasında oluram. Özün studiyamı sayıram, doğru hesab edirəm. Millətimizin studiyasıdır. Cəneyli, quzeyli biz bir millətik və bizim bir millətin də bir prezidenti var. O da İlham Əliyev idi. Onun da sözləri bizim güneydə çox ümidverici, həyecan verici anlar yaşadıb millətimizə yolumuz doğrudur. Günü Azərbaycanın yaranmasına doğru hərəkət edirik. Sizi də ə, özümüzdən görəndə daha da güclənirik. Çox sağ olun dəvətiniz üçün. Təşəkkür edirəm. Hər zaman güclü olmaq məcburluğumuz biz. Başqacır olmayacaq. Minnətdaram. Təşəkkür edirəm və məncə bu bir dərstir. İran molları rejimi üçün zaten bu dərsdən alacağı qiymətin nəticəsində tezliklə özü öz canında və ruhunda hiss eləyəcək. Təşəkkür edirəm. Diqqətinizə görə sağ olun.